Nigar, sənin mənlə nəsə problemin varsa, açıq aydın üzmə deyə bilərsən. Xoşa düşmədim. Klinikanın baş həkimi sən yox, mən olacam. Sadəcə izləyirsən, vəssalam. Nigarla Turalı bir yerdə görən kimi mənə xəbər edirsən. Baş üstə, anar məlum. Belə görəm, sənlə hələ biz tez-tez qarşılaşacaq. Əgər sən bu şəhəri tərk etməsən. Sən bura aid deyilsən, Nigar.